Bura Hamarat kəndidir. Bu dağların adı necə gedir? Hamata Kut. Hamata Kut. O təpəyə Sükavi deyirlər. Sükavi deyirlər. Bəli, bu qaldığımız hal-hazırdakı yer də bu yerdə qala olub. Bəli, talışı necə deyirlər bura? Qala Mars. Qala Mars. Qədim qala burada olub. Bəli, qədim qala olub. Ümumiyyətlə bu qalanın yerindən də biz indiki görürük. Deməli qala ən hündür yerdə olub. Belə baxanda altda qalanın alt hissəsində deməli Hamarat kəndidir. Bura Hamaratın yuxarı hissəsidir. Yuxarı hissəsi qaladan yuxarı. Qaladan yuxarı hissəsi qaladır. Hamaratın aşağı orta hissəsini çəkdik. Aha. Yuxarı yana qalıb. Bura alınır. O yanda gördüyümüz kəndlər hansı kəndlərdir? Məsələn, birinci bu evləri görürük. O birinci balaca kənd Vənədidir. Vənədi kəndidir. O Vənədi burada, Hamaratla üzbəyüz bu məşədə yerləşirdi. Aha. Vən ağac adıdır, onunla əlaqədardır. Vənədi. Onu kökürdürlər ora, kəndi aparırlar, adını da aparırlar. Vənəddən yuxarıda olan kənd hansıdır? Vovdur. Vov. Vov. Voy, ov. Yəni bədəndə yer, yer suyunu belə çıxardır. Lakin bir çox yerlərində belə yerlər var. Bəli. Razıyam. Vov. Bir də Nasuadi var, məşənin içində görünmür bu. Nasuadidir. Nasuadidir bu şey veriblər. O məktəbin yeri hansı məhəllədir Hamaratda? Karamakuşa. Karamakuşa. Aha. Karamakuşa gedir. Burada Hamarat çayı olmalıdır. Hamarat çayı hardan axır? Hardan keçir? Bildiyimə görə də o dağın Hamarat çayı budur. Ha, buradan düz belə gedir. Ha, bu da o təpədən. Bəli. Bu yana, buradan da ona, bu da bu çay da aşağıdır. İstisi o tərəfdən çəkə bilərik onu. Aydındır.